Hello butterflies, butterfly, kəpənək, butterflies, kəpənəklər. Salam kəpənəklər. What are they? Onlar nədir? They are brown eggs. Onlar qəhvəyi yumurtalardır. Eggs yumurtalar. Brown qəhvəyi. They are on the plant. Onlar bitkinin üstündədirlər. On üstündə. Plant bitki. Look, they are caterpillars. Bax, onlar tırtıllardır. They are yellow, black and white. Onlar sarı, qara və ağdırlar. Are they caterpillars? Onlar tırtıllardır. No, they aren't. Yox, they are grey pupas. Onlar boz baramalardır. Grey, boz, pupa, barama. Dostlar, burada pupaya barama deyəcəyik. Çünki boz rəngdə olaraq bunları göstərir. Dostlar, pupa əslində həmin bu tırtılın, bu baramanın boz gördüyümüzün içində olan mərhələsidir. Pupa əslində ona deyirlər, baramanın özünə isə cocoon deyirlər. Amma burada biz boz olaraq bu cocoonu gördüyümüz üçün, baramanı gördüyümüz üçün elə pupanın özünə də barama deyəcəyik. İndi cümləmizi toplayaq. Onlar boz baramalardır. Now they are orange, black and white butterflies. İndi onlar narıncı, qara və ağ kəpənəklərdir. Hello butterflies. Salam kəpənəklər. Bye bye.